Azərbaycana yaz fəsli gəlib, amma kəndlərdə qar yağır. Aprelin ortalarıdır və buna baxmayaraq biz bu çətin hava şəraitində Uber aşımını keçərək artıq Kəlbəcərə daxil olmuşuq. Baxın, bu dolama yollar bizə tarixi kadrlarda gördüyümüz Kəlbəcəri xatırladır. Amma bütün bu çətinliklərə baxmayaraq Azərbaycan ordusu, Azərbaycan əsgəri, bizim qeyrətli oğlanlarımız işğaldan azad olunan Kəlbəcərə çətin hava şəraitində böyük mərdlik və şücaət göstərərək gediblər. Bu qarlı, buzlu dağ yollarını aşaraq Kəlbəcərə Azərbaycana qovuşdurublar. Vətəni sevmək onun uğrunda hər cür fədakarlıqdan keçir. Biz vətən müharibəsi dövründə bununla bağlı nə qədər nümunə gördük. Biz vətən olmaq üçün ölümün gözünə dik baxan nə qədər qəhrəman tanıdıq. Uzun illər düşmən işğalında qalan Kəlbəcər də məhz həmin qəhrəmanlar sayəsində ayaqdadır və onlar öz hünərləri ilə sarıyır Kəlbəcərin yaralarını. Kəlbəcər bütövlükdə bütün Azərbaycan ordusunun nəzarəti altındadır. Biz əbədiyyən, yəni biz Kəlbəcərimizə da sahib qalacaq inşallah. Bu torpaqlarda xidmət etmək özü bir şərəfdir, özü bir qürur hissidir. Biz fəxr edirik ki, biz Azərbaycan ordusunda xidmət edirik. Şərəflə, vicdanla Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda öz xidmətimizi təşkil edib aparırıq. Erməni vəhşiliyi, vandallığı göz qabağındadır. Bu çox ürək ağrıdıcı bir mənzərədir. Həqiqətən bu, yəni dəhşətli bir törədilmiş dağıntılardır. Kəlbəcərdəyik və burada ilk andan gördüyümüz mənzərə doğrudan da insanı dəhşətə salır. İşğalın ağır izləri var burada. 30 il düşmən bu şəhərimizi işğal altında saxlayıb, amma daşı daş üstündə qoymayıb. Bax, indi mərkəzi küçədəyik və küçənin sağında və solundakı bütün evlər, vaxtilə soydaşlarımızın yaşadığı bütün evlər darmadağın edildi. Növbəti gün qəhrəman hərbiçilərimizin müşayiəti ilə 28 il öncə yaşanmış qətliamın ünvanına başlı belə gedirik. Qarşımıza keçilməz dağ yolları, çətin aşırımlar, sərt qayalar çıxır. Başlıbel sakinləri deyir ki, uzun illər davam edən işğal dövründə adamsız qalan bu yolların izi də itib. Dağlardan qopub düşən iri qayalar yolların yönünü dəyişir, çaylar da məcrasından çıxır. Sanki təbiət də bu amansız işğala üsyan edib. Bu da Başlıbel. Başlıbel indi böyük xarabalığı xatırladır. Bütün evlər düşmən tərəfindən dağıdılıb və yandırılıb. Əvvəlki Başlıbel çox belə əminamanlıq, necə deyərlər, sanki bir qəsəbə, qaynarlıq var idi, bir həyat eşqi var idi. İnsanlar qururdu, yaradırdı. Kəndin kənarlarına baxsanız, siz görəcəksiniz ki, orada nə qədər yeni-yeni məhəllələr var. Kənd deməli, 500 ev təsərrüfatından artıq ev var idi. Ailələrin sayı təxminən bir 700-800 nəfər, böyük bir kənd. Kəlbəcərin ən böyük kəndi həm əhalisinin sayına görə, həm ərazisinə görə və həm də sosial-iqtisadi mədəni inkişaf səviyyəsinə görə. Amma indi biz o məktəbdə yalnız uçuq divarları görürük. Biz o çörək pişirmə sexinin qalıqlarını görürük. Sadəcə divar da deyil, daş yığınıdır. Ağaclar belə quruyur. Başlıbelin ağır günləri 1992-ci ildə Laçının işğalından sonra Kəlbəcərin mühasirəyə alınması ilə başladı. Rayon mərkəzi ilə bütün əlaqələr kəsilmişdi. Kəndə elektrik enerjisi də verilmirdi. Bu isə Başlıbel də daxil olmaqla rayonun bir çox yaşayış məntəqəsinin faktiki informasiya mühasirəsinə düşməsi demək idi. Cəmaat düşmənə əməlli başlı direniş göstərərək ölkə rəhbərliyindən kömək gözləyirdi. Amma o zaman yəsizliyin hökm sürdüyü bir Azərbaycan vardı. İnsanları müdafiəsiz qoyan hakimiyyətin etinasızlığı sonda Başlıbel cəmaatının da iradəsini sındırdı. Onlar da kəndi tərk etməyə məcbur oldular.
Bu dağlardakı qayaların arasındakı kahalarda insanlar günlərlə, bəzən də aylarla ölüm-qalım mübarizəsi aparıb. 1993-cü ilin aprelin 4-də erməni silahlıları başlı belə girəndə aralarında qadın, uşaq və ahıl insanların olduğu bir qrup sakin müdafiə olunmaq üçün kənddən 3-4 kilometr aralıdakı bax bu gördüyünüz portda kahalarında sığınmağa məcbur olub. Düşməndən qaçanlar təbiətə sığınmışdılar. O təbiət də 28 il əvvəl qucaq açdığı, amma axıra qədər qoruya bilmədiyi insanların yadigarlarını hələ də ilk günkü kimi qoruyur. Onlar çətin hava şəraitində, soyuqda, bu kahalarda yaşamaq məcburiyyətində qalıblar. Bax, indi siz burada o həmin izləri görürsünüz. Yerdə qadın paltarları, uşaq papağı, ayaqqabı tayları. Bax, gördüyünüz bu dağlıq ərazidə kahalar çoxdur. İnsanlar burada dəstələrə ayrılaraq kahalara sığınıblar. Bax, bu kahada da eyni vəziyyətdir və orada siz yataq dəstlərini, yorğan döşək dəstlərini, zəruri məişət avadanlığını görürsüz yerdə. Hələ də o izlər qalıb, insan ayaqqablarının tayları. İnsanların kahalarda yaşaması aprelin 18-inə dək, yəni ermənilərin onların yerini bilənə qədər davam etdi. 60-a yaxın adam vardı. Burada yaşlı insanlar vardı. Burada qoca qadınlar vardı, qoca kişilər vardı. Gecələr kartofu qaynadardı. Az miqdarda, yəni qarın dolusu heç kim çörək yiyə bilməzdi, çünki onu çatdırmaq var idi. O da hamı gedib o ərzağı gətirə bilmir. Gecələr öz evimizə oğurluğa gedərdik. Yəni öz evimizə oğurluğa gedirdik. Ərzaq gətirmək üçün? Ərzaq gətirməkdən ötəri, bəli. Ayın 18-i sizin yerinizi necə müəyyənləşdirdilər? Bir dənə Niva, bax o maşınlar duran yerindən qalxdı, o kənd cəmaatının malı, qoyunu dağılmışdı belə yaylaq tərəflərə. Getdilər, onu qaytarıb gətirdilər, orada dayandılar. Bax, ora, o yol gedir, taxtardı yaylanı. İki nəfər Nivadan düşdü, başladılar bizi durbindən izləməyə. Bu kar gördüm, kahlara baxırlar oradan. Sonra gördük ki, Niva gedib xəbər verib, bir zil 131-dir, bir Nivadır, o 7-8 maşındır. Gəldilər, burada bölüşdülər, taxtalar deyilən yerdə, bax, orada bölüşdülər. Amma o, bir də getdilər, orada bölüşdülər ki, bizi buranı mühasirə alsınlar. Bax, bu gördüyünüz buralar hamısı meyididir, çöldə. Mülkü insanların cəsədləri. Mülkü insanları axşam saat, haradasa birin yarısı, bir ərəfəsində. Gecə. Gecə. Çox möhkəm bir çoğun başladı. Burada oradan, yəni, durulası bir çoğun deyildi. Allahın bir möcüzəsi idi, növbəsi möcüzəsi bizə qarşı, bizim xeyrimizə olan bir möcüzə idi. Onlar kağıda çöldə qala bilmədiklərini görür, kağıdan əl çəkəsi oldu. Onlar kağıdan əl çəkəsi, bundan sonra ki, kağıda kimlər qalmışdı, kim hansı kağıdadır, heç kimin, heç kimdən xəbəri yox, sadəcə olaraq hələ bir tərəfə dağılmaq çalışdıq ki, dağılaq gedək. Orada da Cüsək xala vardı, iflic idi. Onu dalımızda gətirmişdik. Orada o həmin kahada ona bir yer düzəltmişdik. O bir dənə şübhəli yer kahanın qabağına balaca bir çadır tutmamız ki, o qadın üşüməsin. Ora içəri kürək vurmasın. Orada Yaqub kişiyə həmin arvadı çartırdılar şörə. Orada onun ikisini də atdılar. Onlar dığırlandılar aşağı yamaca. İkisi də. Oradakı kahaya qalxdılar. Orada da hardasa 10-15 dənə qadın vardı orada. Yaşlı kadınlarıdır. Onlar da əsir götürdü. Onlar, bəli, onlar əsir getdi. Amma üç nəfəri, bir ananı, bir balanı, satqalaydı, Zövqiyə idi. Zövqiyəni səhv eləmirəmsə, həmin vaxtı 9 yaşı var idi. Onu atmışdılar, düz alnından atmışdılar qızı. Bəs necə oldu ki, siz 113 gün kaha həyatı yaşadınız? Aprelin 18-ci günü yaralılar oldu. O cümlədə mən özüm də yaralıydım. Bu yaralar sağalsın deyə biz məsləhət olduq ki, qayıdaq çəzirəm, başqa kağlarda yaşayışımız davam edir. Həmin gün ermənilər ağır silahlardan istifadə edərək 12 nəfəri qətlə yetirir. Sağ qalanların bir hissəsi isə əsir aparılır. Aprelin o qanlı gecəsində sağ çıxanların bir qrupu faciədən 24 gün sonra mayın 12-sində gizli yolla kahaya qayıdaraq qətlə yetirilən 12 nəfəri elə buradaca bir-birinin yanında, bax gördüyünüz o yerdə dəfn etmişdilər, əgər buna dəfn demək mümkünsə.
Meyitləri tapdıqları yorğan döşəyə bükərək torpağa tapşırırlar. Heç vaxt unuda bilmədikləri bu hadisə ilə onlar bəlkə də həyatdakı ən böyük mənəvi zərbəni almışdılar. Bu özü bir qəhrəmanlıq əfsanəsidir, qəhrəmanlıq dastanıdır. O qədər təzyiqin altında, o qədər düşmən atəşinin altında dinimizə riayət eləyərək, mənəvi dəyərlərimizi qoruyaraq, onları müsəlman adət-ənənəsinə uyğun olaraq orada dəfn eləmək, gecələr gəlib dəfn eləmək, açsız qaydada, uzaqdan nəbinin kahasından 5-6 kilometr uzaqdan dağ yolları ilə onları gəlib dəfn eləmək özü böyük qəhrəmanlıqdır. Bu sözün həqiqi mənasında bu mübarizədir. Bu öz yurdunda yaşamaq uğrunda mübarizədir. Torpaq itirmək insan üçün ən dəhşətli taliyyəsidir. Amma bu itki millətin taliyinə çevriləndə daha dəhşətli və sarsıdıcı olur. Biz bir xalq olaraq bu ağrılarla uzun illər yaşadıq, amma torpağımızı bir anda unutmadıq. Və bu insanların 28 ildən sonra başladıkları yerə qayıtması, başlı bir qətliamının qurbanlarının xatirəsini yerində yad etməsi bir daha göstərir ki, biz heç nəyi unutmamışıq. Biz bizim üçün ən qiymətli sərvət olan torpağımızı unutmamışıq.